Qanunsuz restoran işlədən kim, hətta gizli nişan mərasimi keçirənlər də var. Belə ki, Biləsuvarda polis şöbəsinə rayonun təyyarə meydanı adlanan ərazisində yaşayan İlkin Əlizadənin xüsusi karantin rejiminin qaydalarını pozaraq gizli şəkildə qızına nişan mərasimin keçməsinə barədə məlumat daxil olub və polis əməkdaşları dərhal sözü gedən ünvana gəliblər. Məclisin təşkilatçısı və orada iştirak edən 4 nəfər rayon polis şöbəsinə dəvət edilib. Şöbədə və onlarla profilaktiki söhbətlər aparılaraq karantin qaydaları bir daha izah olunub. Hər birinin barəsinin İnzibati Xətalar Məcəlləsinin müvafiq maddəsi ilə protokolla tərtib edilərək cərimə olunublar.